Azərbaycanın şəxsiyyətinə salam. Azərbaycan daha 3 erməni qaytardı. Bu, ölkə prezidenti İlham Əliyevin növbəti humanist addımıdır. Və bəlli məsəl ki, biz qalib gəldiyimiz döyüşdən nə dərəcədə sərt və amansız idisə düşmənə qarşı, eləcə də problem tam bitəndən sonra istənilən düşmənə qarşı yenə də humanist ola bilirik. Bu, bizim qanımızdadır. Amma düşmənin hansısa məqamlarını arayıb və araşdırmaq lazımdır. Şurasında ki, düşmənin bizə olan münasibəti elə düşmən olaraq da qalır. Bundan sonra, hətta biz erməni əsirlərini qaytarandan sonra da ermənilərin hansısa bir adekvat addımını gözləməyə dəyərdir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Real intervyuda millət vəkili Tural Gəncəliyev də bu barədə danışacaq. Tural müəllim, hər vaxtınız xeyir. Salam deyirəm. Çox sağ olun ki, intervyuya razılıq verdiniz və bir məsələni, bir yox, daha doğrusu bir neçə məsələni dəqiqləşdirmək istəyirəm sizinlə. Birinci, ölkə prezidentinin növbəti humanist addımı və 3 erməni qaytarılması. Bu çox gözəl. Və bir qayda olaraq biz bu tip addımları atanda düşməndən də hansısa bir adekvat cavab gözləyirik. Sözün təbii ki, yaxşı mənası, düşmən nöqtəyi nəzərdən baxdırıq bu məsələyə. Amma indi nə baş verir? Çox maraqlı sualdır. Bu, öz-özlüyündə Azərbaycan Respublikasının həm dövlət başçısı, Ali Başkomandanımızın mərhəmətini, humanizmli prinsipinə sadiq olduğunu və eyni zamanda post-konflikt dövründə, yəni münaqişə başa çatdıqdan sonra Azərbaycanın həqiqətən də ölkə olaraq, xalq olaraq bölgəmizdə tam sülhün bərqərar edilməsi və münaqişədən sonra əməkdaşlıq platformasının, formatının yaradılması və eyni zamanda da dəfələrlə qeyd edildiyi kimi Ermənistanın gələcəkdə Cənubi Qafqazda firavan, rahat Cənubi Qafqaz evində mövcud olması üçün Azərbaycanın irəli sürdüyü, təklif elədiyi şərtlərlə razılaşaraq ərazi bütövlüyümüzə olan müdaxilələrdən, qəsdlərdən, təcavüz siyasətini kənara qoymalı və beləliklə də regionda mövcud olan və Azərbaycanın təbii lider ölkə olaraq irəli sürdüyü ideyalardan yararlanmaq deməli, siyasətinə uyğun olaraq, əgər təbii ki, bizim humanist prinsipə cavab qarşılıq verərsə, çox yaxşı olardı. Ancaq dediyimiz kimi, biz təəssüflər olsun ki, 28-30 il ərzində Ermənistan tərəfindən heç bir münaqişə dövründə, nəinki humanist, heç adi insani dəyərlərə uyğun gələn bir addım görməmişik. Əksinə olaraq Azərbaycan xalqına qarşı etnik təmizləmə, soyqırım, torpaqlarımızı işğal etməsi, mədəni tarixi abidələrimizi, irsimizi darmadağın etməsi və üstəgəldə münaqişədən sonra da 10 noyabr tarixində verilmiş məlum bəyanatdan sonra yenə də öz terrorçu sabotaj qruplarını ölkəmizin daxilinə göndərərək terror hadisələri etməyə, terror aktları törətməyə cəhd etməsi kimi cəhdləri görmüşük. Ümid etmək istəyirik ki, cənab prezidentin sonuncu 3 erməni şəxs, yəni ki, tutulmuş şəxsləri geri qaytardıqdan sonra Ermənistan rəhbərliyi öz papağını bir qarşısına qoyub fikirləşsin ki, bəs hətta Azərbaycan son addımı ilə, humanist addımı ilə bizə müsbət bir jest etdi. Bəs biz Azərbaycana qarşı onun bu qədər humanist siyasətinə qarşı cavab verəcəyikmə, verməyəcəyikmə? Biz məhz bu Ermənistanın növbəti addımını gözləyək və onların gələcəkdə həqiqətən də sülhün bərqərar olub-olmamasına maraq göstərdiyinin şahidi olacaq. Ümid edək ki, Ermənistan tərəfindən, rəhbərliyi tərəfindən bu məsələyə bir müsbət addım atılsın. Ancaq yenə də biz sırf beynəlxalq hüquq, beynəlxalq humanitar hüquq kontekstindən yanaşsaq, məhz o hərbi əsir məsələsi dırnaq arasında və Avropanın, dünya ictimaiyyətinin buna olan təəssüflər dolu müəyyən məqamlara işıqlandırsaq, aydınlıq gətirsək, yenə də görəcəyik ki, təəssüf ki, hələ də dünyada, məsələ qərbin özündə, bəzi ölkələrində beynəlxalq humanitar hüququn əlifbasını, prinsiplərini bilmirlər. Hələ o məsələyə mən gəlmək istəyirdim. Mənə bir məqam maraqlıdır. Ermənilərin o xislətini tanıyırıq və bəlli məsələdir ki, biz bir qayda olaraq hər dəfə hansısa bir humanist addımı atanda əks tərəf bunu bizim humanist addım kimi yox, özünün həmin o dırnaq arası qələbəsi kimi qələmə verir. İstisna olunmur ki, bu dəqiqə ermənilərin mətbuatında və yaxud elə onların öz partiyada, parlamentində belə ola bilsin ki, məhz ermənilərin Azərbaycandan çıxıb Ermənistana qayıtmasını öz qələbələri kimi qəbul edirlər ki, buyurun, baxın, biz təzyiq elədik və bunun müqabilində onlar bizim şəxsləri qaytardı. Belə olan halda, düz buna gülməkdən başqa bir reaksiya vermək mümkün deyil. Amma hər bir halda, məhz ermənilərin bu tip
məğlub olandan sonra da bu tip reaksiyaları necə dəyərləndirmirlər? Məncə bu, məhz o, tutaq ki, 3 nəfərin Azərbaycanın humanistlik göstərərək geri qaytarmasından sonra erməni mətbuatının, həmin o erməni dairələrinin, xüsusilə də o xəstə təfəkkürə, xəstəliyə yoluxmuş erməni diaspor çevrələrinin bunu öz qələbəsi kimi qələbə vermək cəhdləri yalnız özünə təsəllidən başqa bir şey deyildir. Çünki 85% hərbi potensialı məhv edilmiş, döyüş meydanında Azərbaycan ordusunun gücünü görən, dəmir yumruğu hiss eləyən tərəfin bundan sonra yalnız bax belə cılız məqamlardan istifadə etməklə özünə təsəlli verməsi yeganə çıxış yolu kimi görünür onlar perspektivindən baxdıqda. Ancaq yenə də burada biz 1949-cu il beynəlxalq humanitar hüququn əlifbası dediyimiz 49-cu il Cenevrə konvensiyaları var. Cenevrə konvensiyasının 3-cü Cenevrə konvensiyasında məhz müharibə əsirləri kimdir? Hansı şəxslər müharibə əsirləri ola bilər? Bununla bağlı çox aydın şəkildə müddialar həkk olunmuşdur. Müharibə əsirləri o şəxslərdir ki, silahlı münaqişə zamanı münaqişə tərəflərdən hər hansı birinin silahlı qüvvələrinin üzvləri, yəni əskərləri digər tərəfə əsir düşərsə, bu müharibə əsiri adlanır. Biz, bəli, Azərbaycan Respublikası, Ermənistan tərəfi və Rusiya 10 noyabr tarixində müvafiq bəyanatı birlikdə imzaladıqdan sonra, bəyan etdikdən sonra Ermənistan tərəfindən hərbi həmin o sabotaj, diversiya qrupu qəsdən göndərilmişdi Azərbaycan ərazisində daxildə terror etmək üçün. Onda sual olunur ki, əgər müharibə başa çatmışdırsa, erməni sabotaj qrupunun üzvlərinin Azərbaycan ərazisində nə işi var? Və təbii ki, onlar tutulublarsa, onlar müharibə əsirləri deyildir. Çünki müharibə əsirləri yalnız müharibə vaxtı olur. 10 noyabr tarixindən sonra istənilən şəxsin Azərbaycan ərazisində keçməsi diversiya qrupunun üzvü kimi terrorçu və yaxud da ki, terrora xidmət edən bir şəxs kimi tövsif olunur. Ona görə də məhz 1949-cu il Cenevrə konvensiyasına baxmaq kifayətdir və yaxud da ki, 1977-ci il Cenevrə konvensiyasına olan birinci protokol. Həmin o protokolda da 43-cü maddədə açıq aydın göstərilir ki, kombatant statusuna malik şəxslər məhz kimlərdir, kombatantlar hansı şəkildə hərbi müharibə əsiri ola bilir və müharibə əsiri deyildirsə, onların onda təbii ki, hansı xarakterdə olması açıq aydın beynəlxalq humanitar hüquq tərəfindən müəyyənləşdirilib. Ona görə də Ermənistan tərəfinin müharibə əsirləri dırnaq arasında termini ilə oynaması tamamilə mənasızdır, əsassızdır. Yəni, ən azı beynəlxalq hüququn əlifbasını bilməyən çox naşı şəxslər müharibə əsiri haqqında söhbət eləyə bilər və bunu danışdıqca özünü diskredit eləyəcək. İstər Ermənistan, istər onların havadarları, ən azı beynəlxalq hüququ gedib əlifbasını öyrənmək lazımdır ki, bu işin nə qədər ağ və qara, nə qədər fərqli olduğunu başa düşmək olur. Bax, indi dediniz, məhz həqiqətən onların havadarları ilə bağlı və beynəlxalq hüququn əlifbasını bilmək. Avropa Parlamentinin 121 üzvü Avropa Komissiyası sədri və Avropa İttifaqı sədrinə müraciət edib ki, Azərbaycandakı o dırnaq arası erməni əsirlərinin qaytarılması ilə tələblə çıxış eləsin, artıq tələblə. Və belə bəlli olur ki, artıq orada konkret olaraq hətta Avropa Parlamentinin üzvləri belə qanunları, qaydaları bir kənara qoyaraq hansısa bir erməni lobbisinin təsiri altında olduqlarından belə çıxışlar edirlər. Fakt onlar üçün artıq qanun, qaydalar, konvensiyalar bir kənarda qalır, hansısa müəyyən maraqlar birinci rola çıxır və bunun müqabilində onlar yenə də Avropa Parlamentində, Avropa İttifaqında Azərbaycana qara yaxmağa davam eləmək istəyirlər. Çox absurd bir sözün açıq fikirdir bu. Avropa Parlamenti və onun deputatları Azərbaycana qarşı müvafiq, Azərbaycana dəxli olan məsələ ilə bağlı Avropanın müvəfiq institutlarına müraciətlər edirlər. Birincisi, Avropa parlamentariləri yaxşı olardı ki, elə Avropanın özündə bugün baş verən çoxsaylı problemlər var, onların həlli ilə məşğul olsunlar və ümumiyyətlə, Avropa Parlamentinin, Avropa İttifaqı üzvlərinin mandatında deyil ki, müharibə əsirləri məsələsini və Ermənistanın o manipulyasiya elədiyi məsələləri müzakirə etsinlər. Təbii ki, o Avropa parlamentarilərinin siyasına baxsaq, orada əvvəlcədən erməni təəssüb keçdiyi çəkən deputatlar var. Əksəriyyəti çox güman ki, Fransadan və Ermənistana xüsusi məhəbbəti ilə seçilən bəzi marginal deputatlardır. Və təbii ki, təəssüf doğurur. Dediyimiz kimi, bu Avropa parlamentariləri özləri, bax, Avropanın ürəyi sayılan Cenevrədə qəbul edilmiş, Cenevrə şəhərində qəbul edilmiş 49-cu il konvensiyasını bir açıb bir dəfə vərəqləsələr, ən azı
və belə bir absurd fikirlər də səsləndirməzlər. Nəyə görə bunu deyirəm? Məsəl üçün, Avropa parlamentarları, Avropa ölkələrini təmsil edən şəxslər özlərinin təhlükəsizliyini, nə bilim, terrora qarşı yaranacaq hansı bir təhlükəni önləmək üçün minlərlə kilometr kənara gedib müəyyən ölkələri, müəyyən ölkələri hədəfə alır və onları çox kəskin şəkildə bombalayırlar. Məsəl üçün, Avropa, Fransanın özünü götürək, digər ölkələrin özünü götürək. Onlar, tutaq ki, başqa-başqa ölkələrə müdaxilələr edir, terrorla mübarizə adı altında görürük ki, öz hərbi qoşunlarını müvafiq şəkildə göndərir və əməliyyatlar keçirirlər. Buna onların haqqı çatır, halbuki biz də onu araşdırsaq, heç bəzi beynəlxalq humanitar hüququn, beynəlxalq hüququn prinsipləri tam şəkildə riayət olunmur. Amma Azərbaycan ərazisinə keçən konkret terror törətməyə gəlmiş şəxslərin tutularaq cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı Azərbaycan Respublikasının qanuni hüququnu sual altında qoyulur. Həqiqətən də bir absurd bir məsələdir ki, bu sual olunur. Ümumiyyətlə, humanizmdən danışsaq, bax, götürək sonuncu 44 günlük vətən müharibəsini. Azərbaycan ordusu, zabitləri müvafiq bəyanat səsləndirdikdən sonra, 10 noyabr bəyanatından sonra necə şərait yaratdılar ki, vaxta çatmayıb, erməni sakinlər var idi, qanunsuz məskunlaşmışdılar. Müvafiq vaxt həddinə baxmayaraq, onlar öz evlərini, yəni məskunlaşdıqları qanunsuz yerləri tərk edib gedə bilməmişlər. Azərbaycan zabitləri, əskərləri gedirdilər, şərait yaradırdılar, hətta kömək edirdilər ki, öz qanunsuz əşyalarını götürüb çıxıb getsinlər. Bundan başqa humanizmdən danışırıqsa, indiyənə qədər erməni meyitlərinin qaytarılması prosesi davam edir. Bu da Azərbaycanın göstərdiyi humanizmdir. Bunu niyə Avropa parlamentarları səsləndirmir? Humanizmdən danışırlarsa, əvvəl Mübariz İbrahimov, Azərbaycanın milli qəhrəmanının cəsədi 141 gün düşmən tərəfində qalmışdı, verilmirdi. Azərbaycan tərəfi dəfələrlə bu məsələni qaldırmışdı ki, bizim milli qəhrəmanımızın cəsədini geri qaytarsınlar. Təəssüflər olsun ki, yenə də Ermənistan tərəfi buna riayət etmirdi. Bax, bu faktları görmək lazımdır. Onda Avropa parlamentarları nəyə görə bunları danışmırlar? Və yaxud da ki, ən primitiv şəkildə yenə də bizim qanunsuz torpaqlarımızda məskunlaşmış həmin o ermənilər müvafiq bəyanatın şərtlərinə uyğun olaraq konkret tarixdə çıxıb getməli idilər. Vaxtı ilə məskunlaşdıqları azərbaycanlıların evlərini, mülklərini yandırıb gedirdilər, dağıdıb gedirdilər, meşələrimizi kəsib gedirdilər, yəni evlərdən unitazlarını da belə götürüb gedirdilər. Talançılıq, soyğunçuluq, meşələri, ot yerlərini, ot yəni ki, heyvanlar, yandırılmış torpaqlar, müvafiq kimyəvi məhsullardan istifadə edərək dağıdıb gedirdilər ki, sonradan orada hansısa bir yaşıllıq olmasın, ağac bitməsin. Və bu humanizmlə danışanda bunları da qeyd eləmək lazımdır. Çox məyus edici haldır təbii ki. Məhz həmin o barələrində həbs qəti imkan tədbiri seçilmiş həmin o 3 nəfərə Azərbaycan qaytardı. Və bunun müqabilində nəzərə almaq lazım ki, bizim 1-ci Qarabağ müharibəsində 4000 nəfərimiz itkin düşüb, hələ də informasiyamız yoxdur. Üstəgəl, 2-ci Qarabağ müharibəsi ilə bağlı minalı sahələrin xəritələrini tələb edirik. Deyir ki, qaytarılmalı bu ərazi artıq müharibə bitib. Amma fakt yenə də bütün bunların heç birinə baxmayaraq, erməni tərəfi nə 1-ci məsələ ilə bağlı, nə minalı xəritələrlə bağlı ümumiyyətlə heç bir informasiya vermir. Bu, eyni zamanda həm də o deməkdir ki, ermənilərin hələ də aləmində müharibə davam edir, hələ də onlar üçün konkret olaraq revanşist ideyaları mövcuddur. Doğrudur. Təəssüflər olsun ki, sizin dediyiniz kimi, əgər sülhün bərqərar olmasını istəyirlərsə, onda təbii ki, minalanmış ərazilərin xəritəsi dərhal qaytarılmalıdır. Təəssüflər olsun ki, elə Rus sülh məramlarının özləri məsəl üçün həmin o ərazilərdə onlar da minaya düşdülər. Yəni, bu onu göstərir ki, Ermənistan tərəfi danışanda hansısa bir bəyanat söyləyəndə məhz bunları nəzərə almalıdır. 4000 nəfər soydaşımızın hələ də taleyi məlum deyildir. Bax, bundan da danışsın həmin o Avropalılar, dünya ictimaiyyəti ki, bəs biz 4000 nəfər soydaşımızı hələ də tapa bilməmişik. Onlar sağdırlarmı, ölüblərmi, məcburi əməyə cəlb ediliblərmi, onların öldürülüb orqanları satılıbmı, hansı məqsədlərə üçün onlar istifadə olunub. Ümumiyyətlə, taleyləri haqqında heç bir məlumat yoxdur. Təəssüf. Belə, hər bir halda gözləyək. Biz öz humanistliyimizi göstəririk, amma düşmən tərəfinə adım atacaq hələ bilmək olmaz. Minnətdaram sizə. Çox sağ olun. Təşəkkür edirəm. Uğurlar. Millət vəkili,
Tural Gəncəliyev ilə məhz elə bir vacib məqam barəsində danışdı. Bəli, barəsində həbs qəti imkan tədbiri seçilmiş həmin o 3 erməninin qaytarılması bizim və ölkə prezidentinin humanist addımıydı. Amma bunun müqabilində əks tərəfdən hələ ki hansısa bir normal cavab, normal addım görmürük. Niyə? Nəzər almaq lazımdır ki, yer üzərində hələ də ermənilərlə bağlı məqamlara havadarlıq eləyənlərin sayı heç də az deyil. Və onların köməklə sanki düşmən yenə də işğaldan azad olunmuş ərazilərə qayıtmaq sevdası ilə yaşayır. Əbəs yerə. Salamat qalın, əsas odur.